Salam, hər vaxtınız xeyir. Kanal 13 internet televiziyasının efirində aktual verilişinə baxırsınız. Aktual verilişinin bugünkü qonağı hərbi məsələlər üzrə ekspert, siyasi şərhçi Üzeyir Cəfərovdur. Üzeyir bəy, xoş gəlmisiniz studiyamıza. Salam verirəm sizi. Üzeyir bəy, son dönəmlərdə Qarabağla bağlı istəyirdim danışaq sizinlə bu günləri. Ümumiyyətlə, Qarabağla bağlı nələrsə baş verirmi, yoxsa artıq unudulmaqdadır? Bilirsiniz, İndiyə qədər Qarabağla bağlı çox proqnozlar verilib, çox fikirlər söylənilib. O fikirlərdən biri də, yəni ötən il Avropa, birinci Avropa oyunlarından öncəsi mənim tərəfimdən səsləndirilmişdi ki, çox böyük ümidlər yaranmışdı iddialı Qarabağla bağlı məsələnin Azərbaycanın ərazi bütövlüyü çərçivəsində həlli məsələsində. Amma çox təəssüflər olsun ki, ötən il noyabrın 24-də məlum Rusiya təyyarəsinin Türkiyə hərbi hava qüvvələri tərəfindən haqlı olaraq, yəni bunu mən xüsusi vurğulamaq istəyirəm, yəni vurulmasından sonra həm regionda, həm də dünyada çox məsələlər dəyişdi. Mən hesab edirəm ki, Qarabağ məsələsi də bir qədər arxa plana keçdi. Və artıq ötən həftə mən mətbuata çox həyəcan dolu bir fikrimi çatdırdım. Bugün sizin mənə verdiyiniz imkandan istifadə edib o fikri bir daha yəni təkrarlamaq istəyirəm ki, buyurun. Mən artıq Dağlı Qarabağla bağlı məsələdə çox narahatam. Çünki beynəlxalq qurumlar, xüsusən ATƏT-in Minsk qrupunun həmsədirləri böyük ehtimalla Azərbaycana xoş olmayan bir sürpriz hazırlayırlar, yəni Dağlı Qarabağla bağlı. ATƏT-in Minsk qrupunun həmsədirləri faktiki olaraq bugünləri işğalçını bir mənalı olaraq dəstəkləyirlər. Bunu artıq biz ictimaiyyət nümayəndələri, hərbiçilər deyil, artıq rəsmilər də yəni etiraf edirlər və bunu ölkə başçısı və Xarici İşlər Naziri bir neçə dəfə açıq mətnlə son tədbirlərdə, beynəlxalq tədbirlərdə səsləndirib. Və mən... Siz son olayı nəzərdə tutursunuz, Avropa Şurası Parlament Asambleyasındakı qətnaməni nəzərdə tutursunuz və ona nəzərdə tutulan, belə deyək, nəzərdə, əvvəlcədən ATƏT Minsk qrupunun həmsədirlərinin buna bəyanat, bəli ki, bizim işimizə, bir növ belə də, bizim işimizə qarışmayın, bu bizim səlahiyyətimizdə olan məsələdir. Amma bilirsiniz, çox təəssüflər olsun ki, sonra, belə deyək, bu qətnamə qəbul olmayandan sonra Amerikalı həmsədir James O'Leary tamam bir qədər fərqli bir münasibət bildirdi və dedi ki, güya biz bunu sadəcə belə deyək də bir tövsiyə kimi yəni səsləndirmişdi. Artıq yəni məsələ həll olundu və qətnamə qəbul olunmadı. Əslində qalsa heç bu qətnaməyə mən hesab edirəm ehtiyac da yoxdur. Ona görə ki, Birləşmiş Millətlər Təşkilatının Təhlükəsizlik Şurasının 4 məlum qətnaməsi var. Və çox maraqlıdır ki, bizim deputatlar, hörmətli deputatlarımız BMT-nin baş katibi Pan Gimun'la görüşdə ona bu sualı ünvanladılar və Pan Gimun da çox hiləgərcəsindən bu sualdan yayındı. Bizim deputatlar da bu məsələnin üstünə getmədi. Necə ki, indi haqqında daha çox danışılan Rusiyanın Ermənistana 200 milyon dəyərində silah verməsi. Azərbaycanın Xarici İşlər Nazirliyinin buna bağlı notası oldu. Bəli, və baxın görün Rusiyanın verdiyi cavabı baxın. Rusiya Xarici İşlər Nazirliyinin sözçüsü xanım Maria Zaxarova deyir ki, biz Azərbaycanla dostuq, biz Azərbaycanla strateji tərəfdaşıq. Amma bunu necə anlamaq olar ki, ATƏT Minsk qrupunun həmsədri olan bir ölkə? Kağız üzərində yəqin ki. Bəli. Ermənistanı davamlı olaraq silahlandırır və bu da, belə deyək də, normal qarşılanır. Və mən bu günləri özümüzü də günahlandırıram. Xüsusən Xarici İşlər Nazirliyini, Müdafiə Nazirliyini ki, 1994-cü ildə yadınıza gəlirsə, Rusiya Dövlət Dumasında General-Leytenant Lev Rokhlinin sədirliyi ilə böyük bir komissiya yaradılmışdı. O vaxtı Rusiyanın Ermənistana verdiyi 1 milyard dollar dəyərindəki silahla bağlı. Bu məsələ sonradan unuduldu. General Lev Rokhlin bağında yoldaşı tərəfindən qətlə yetirildi və bu məsələ də unuduldu. Əlbəttə ki, bu beynəlxalq qurumlar görəndə ki, Azərbaycan sona qədər prinsipiallıq göstərmir. Biz Zəngəzuru, Göyçəyini itirə-itirə gəlmişik. Dağlı Qarabağla bağlı 20 ildən artıqdır biz ümidimizi ATƏT-in Minsk qrupunun həmsədirlərinə, o cümlədən sizin bayaqlar dediyiniz hansısa bir qurumların bizə verəcəyi arayışa bağlamış. Əzizim, günlərin bir günü bizi faq qarşısında qoyacaqlar və deyəcəklər ki, artıq Dağlı Qarabağ müstəqil dövlət kimi tanınır. Necə ki, bu istiqamətdə artıq bəzi addımlar atılır. ATƏT-in Minsk qrupunun deyirsiniz ki, hansısa bir, belə deyək, Qarabağla bağlı xəyanəti nə ola bilər, nə edə bilərlər, yəni nə gözlənilir? Bilirsiniz, bu insanlar, mən bunları dünyanın ən xoşbəxt turistləri hesab edirəm. Çünki
ayda 50 min ABŞ dolları civarında məvacib alan bir insanlar heç vaxt öz daimi iş yerlərini itirmək istəməzdir. Bu doğrudur. Necə ki, yəni, necə ki Rusiyalı, bu məntiqlidir daha doğrudur. Rusiyalı həmsədr Vladimir Kazimirov həmsədr olanda, Rusiyadan həmsədr olanda bir başqa mövqə sərgiləyirdi. Amerikalı, səhv eləmirəmsə, Matthew Braza, deməli, həm səfir idi, həm də ki, ondan əvvəl... Ondan əvvəl bəli, ATT Minsk qrupunun Amerikalı həmsədr idi. Bir söz deyirdi, başqa fikir səsləndirirdi. Robert Bratke və digərləri. Necə ki, indi bu üç qardaş, xoşbəxt turist, bu fikirləri səsləndirirlər. Bir müddətdən sonra tamam başqa fikirlər səsləndiriləcək və mən ən çox narahat məni edən odur ki, bunlar bir dəfə də olsun işğalçı ilə işğala məruz qalanın arasında fərq qoymuyorlar. Yəni, adı ilə çağırmıyorlar. Bunlara nə mani olur? Mən başa düşürəm bu diplomatik etikadır, nə etiketdir. Amma gəlin razılaşaq bu 20 il ərzində bunlar 20 belə deyək də santimetr uğur əldə etməyiblər. Maraqlısı odur ki, hər üç ölkə Azərbaycanın suverenliyini tanıyır. Qardaşım, bütün yenə dedirəm, Birləşmiş Millətlər Təşkilatı. Amma həmsədirlər dəfələrlə olublar həmin o ərazilərdə, işğal olmuş ərazilərdə, yəni Azərbaycan ərazisi olsa da o fakt olaraq bilirlər ki, bunlar həm də işğal olmuş ərazilərdir. Bununla belə yenə də işğalçı sözünü dilə gətirmirlər. Kamran bəy, deməli bilirsiniz ki, ötən il Amerikalı həmsədir James Orlik separatçıların nümayəndə heyətindən Amerikada görüşdü. Və burada çox böyük hayküy yəni, yarandı. Mən gözləyirdim ki, Azərbaycan Xarici İşlər Nazirliyi bu həmsədirdən soruşacaq ki, bu separatçıları hansı rangda görüşü və onlarla söhbətlər aparır. Nədən həmin Orlik və yaxud da ki, ATT Minsk qrupunun həmsədirlərə Dağlı Qarabağın Azərbaycan icması ilə görüşmür və yaxud da ki, onlarla maraqlanmır. Elə ermənilər buradan durub gedən kimi onlarla görüşür. O nöqtəyə nəzərdən, yəni, məsələn, danışsaq saatlarla danışmaq olar. Mən çox narahatım. Əgər bunlar separatçılarla danışırlarsa, bu separatçılara açıq şəkildə silahlar verilirsə, dünyada son, belə deyək də, baş verən olayların fonunda mən Dağlı Qarabağla bağlı artıq, belə deyək, çox dərin narahatçılıq hissi keçirirəm. Bu dərin narahatçılıq hissi də elə belə deyil. Yəni, mən hesab edirəm ki, belə gedişlə Allah göstərməsin, biz hətta Dağlı Qarabağı itirə bilərik. Yəni, bu, belə deyim də, hansısa bir panikör fikir kimi qəbul olunmamalıdır. Bu, mənim sırf içimdən gələn bir narahatçılıq kimi. Çünki 20 ildən artıqdır bizə söz verilər ki, hansısa bir dəyişiklik olacaq. Amma bayaqlar qeyd elədiyim kimi, bu insanlar heç nə etmək fikrində deyil. Amma cəmiyyət sizdən fərqli olaraq o qədər də narahat görünmür. Elə həmçinin iqtidar da o qədər narahat görünmür, Üzeyir bəy. İqtidar Qarabağı düzdür. Diqqətdə saxlayır, yəni daim çıxışlarında Prezident İlham Əliyev və digərləri bu barədə Qarabağla bağlı problemi dilə gətirirlər. Ancaq bir iş görüldüyü yoxdur ortada. Və cəmiyyətə baxdıq deyilsə, cəmiyyətin başı tamam başqa şeylərə qarışıb. Demək olar ki, Qarabağ indi onlar üçün bir nömrəli problem deyil, bir nömrəli problem onların indi başqa problemlərdir. Sosial problemlərdir desək, daha doğru olar. Niyə o vaxtdan, yəni Qarabağ bir nömrəli problem məsələsindən indiki vəziyyətə gəldik, çıxdıq? Çox maraqlı. Bəlkə də bu mənim şəxsi yanaşmam ola bilər. Yox, niyə? Yəni, bugün cəmiyyətdə, yəni, bilirsiniz, irili xırdalı tədbirlərdə və yaxud da ki, məclislərdə bu tez-tez səslənən fikirlərdir. Çünki mən... Amma söz gəlşi səsləndirənlər də çoxdur. Sözsüz, mən sizinlə tamamilə razıyam. Bununla Qarabağ məsələsində manipulyasiya edib pul qazananlar da var. Yəni, belə deyək, tədbirlər keçirib pul qazananlar da var və yaxud da ki, başqa məqsədlər üçün istifadə edənlər də var. Bir qədər ola bilsin ki, hörmətli tamaşaçılar mənim fikrimi bir qədər ola bilsin yanlış qəbul eləsinlər. Amma mən bunu burada səsləndirməyə yenə də özümə borc bilirəm. Nə qədər ağır səslənsə də bu fikri mən bir daha təkrarlayıram ki, əlbəttə ki, 20 yanvarda Xocalı da bizim tariximizin faciəli səhifələridir. Bunlar bizim xalqımızın başına gətirilən müsibətlərdir. Amma hərdən oturub fikirləşirəm ki, bu hadisələr olmasaydı, görəsən bizim hüquq mühafizə orqanları, siyasətçilər və digərləri hansı mövzudan danışacaqdılar. Amma bugünlərdə biz Xocalının növbəti ildönümünü qeyd elədik
və 3 dövlət qurumunun, Baş Prokurorluğunun, Daxili İşlər Nazirliyinin və Dövlət Təhlükəsizlik Xidmətinin, o vaxt Milli Təhlükəsizlik Nazirliyinin komissiyanın üzvü Ülvi Əhmədovun bir açıqlaması oldu. Siz təsəvvür edin ki, bu açıqlamanı oxuyanda mən dəhşətə gəldim. Təsəvvür edin ki, 296 nəfər təqsirlənilər şəxs, yəni tanınıb bu istintaq komissiyası tərəfindən və 366-cı motoratıcı alayın, hansı ki o alayı mən artıq son vaxtlarda o keçmiş SSR-nin deyil, artıq o vaxtı Rusiyanın tərkibində olan alayıdır və həmin alayın komandiri bu günləri çox rahat şəkildə Rusiyanın şəhərlərinin birində yaşayır, artıq polkovnik rütbəsini alıb. Həmin, bu yaxınlarda onun haqqında mediada məlumatlar da gəlmişdi. Bəli. Həmin cinayətkarlardan biri də bizim bədnam qonşularımızın müdafiə naziridir, Seyran Ahaniyandır. Yaxşı, bu insanlar əgər axtarışa verilibsə, təsəvvür edin ki, orada 3 nəfər Rus təqsirlənilən şəxsdir, 2 nəfər deməli Ukrayna vətəndaşıdır, 12 nəfər səhv eləmirəmsə erməni vətəndaşıdır. Axı, alayın tərkibində və ora plus, belə deyək də, üstə gəl separatçıların xeyli, belə deyək, nümayəndələri olub, alayın şəxsi heyətinin sayı bir neçə yüz mini də keçir. 296 nəfər, belə deyək, təqsirlənilən şəxs bu 20 il ərzində, əgər, belə deyək də, hələ də intensiv əməliyyat axtarış tədbirləri davam etdirilir. Hər dəfə eyni fikirləri biz eşidirik. Yaxşı. Dağlı Qarabağla da bağlı. Ocal faciəsindən artıq 24 il keçir. Bəli. Yəni, siz təsəvvür edin ki, indi siz deyirsiniz ki, cəmiyyətin belə yanaşması var. Əgər biz o hadisələri yaşamış şəxslər bu qədər belə deyək də çabalar göstərir, sizlə bir yerdə yenə də belə deyək, bu internet, televiziya kanalları, müstəqil elektron kütləvi informasiya vasitələri sağ olsunlar ki, bu məsələni gündəmdə saxlayırlar. Amma bu günləri baxın, bizim radio, televiziya kanallarına baxanda sanki bilmirəm, dünyanın bəlkə də heç bir problemi olmayan bir ölkənin belə deyək də təəssüratı yaranır. Səhərdən axşama kimi hər şey gözəldir, hər şey yaxşıdır, problemlər demək olar ki, yox səviyyəsindədir. Amma baxın, görün, rəsmi statistikaya baxın. Səhiyyə Nazirliyi artıq Azərbaycan əhalisi arasında depresiya hallarının artdığı rəsmən, yəni elan eləyir. Rəsmən intihar hallarının sayı artır. Gəncləşməsi. Bəli. Baxın, görün, cəmiyyətdə nə qədər narahatçılıqlar var. Gəncləşməsi deməyək, artıq uşaqlaşması deyək biz buna. Siz baxın, görün, hər gün biz nə qədər hadisələrlə üzləşirik. Ən xırda, iyrənc hadisələrdən tutmuş, ən böyük hadisələrə qədər. Mən indi digər məsələlərə toxunmaq istəmirəm. Siz deyirsiniz, cəmiyyətdə bir növ bir yanələk var. Bəli, bu günləri cəmiyyətə çox təəssüflər olsun ki, sanki o 80-ci illərin axırı, 90-cı illərin əvvəllərində nəhəng SSR-yə müqavimət göstərən sanki Azərbaycan xalqı deyildi. Deyil, yəni belə bir təsəvvür yanır. Amma əslində qalsa bu günləri mən ziyalılarımızı görmürəm mən. Mövqe bildirən ziyalılarımızı görmürəm. Mən demirəm, yəni bu qədər problemləri, çətinlikləri, hər şeyi belə deyək də, bir-iki nəfərin üstünə qoymaq olmaz. Ziyalının ziyalı adı var. Tələbənin tələbi adı var, məktəblinin məktəbli adı var. Cəmiyyəti də yaşadan, onun belə deyək də, fikir adamlarıdır. Onlar cəmiyyətə verdikləri fikirlə, bir düzgün yolla, istiqamətlə. Təsəvvür, biz deyirik tariximizi, bayaqları verilişin əvvəlində mən sizə dedim ki, biz unuda-unuda gəlirik. Ən yaxın tariximizdən biz ibrət dərs götürmürük. Və yaxud da ki, öz müasir tariximizə mən hesab edirəm ki, hələ biz yetərincə layiqi qiymət vermirik. Və yaxud da ki, tarixdə açıqın deyim ki, bir qədər belə saxtalaşdırma halları açıq özünü göstərməkdədir. O nöqtəyə nəzərdə mən, biz Azərbaycanı, təkcə Azərbaycanın içərisindən baxmayıq, Azərbaycanın kənardan da baxaq. Çünki bizi istəyənlər də var, istəməyənlər də var. Bugünləri Azərbaycanın güclənməsini istəyənlərlə yanaşı Azərbaycanın parçalanmasında maraqlı olan xüsusi qüvvələr var, xüsusi dövlətlər var. Yəni biz baxaq görə... Heç məsir deyil ki, bu dövlətlərdən biri də Rusiyadır. Rusiya nəinki Azərbaycana, bütün Sovet dönəmində yaşamış, yəni bir yerdə olduqları 15 respublikanın, demək olar ki, hamısına yenə də özünün müstəmləkəsi kimi baxır. Artıq Kamal bəy, gizlətmirlər. Bəli, bunu açıq şəkildə bəyan edirlər. Yəni, hələ bununla belə istədikləri ölkənin suverenliyini də pozmağa cəhd göstərirlər. Ukrayna ən son misal olaraq Ukrayna. Elə Azərbaycan özü də bir misaldır, amma Gürcüstan, Ukrayna ən son tarixlərdə yaşanan misallardır. Bununla belə, Azərbaycan Rusiyaya qarşı qəti mövqə ortaya qoymur.
Bayaq misal çektiniz. Xocalıda baş verənləri 366-cı motatçı alay həyata keçirmişdi. Rusiyanın alayı idi bu. Həmin motatçı alay. Amma bununla belə Azərbaycan yenə də susur, mövqe ortaya qoymur. Bilirsiniz Kamal Bey, çox maraqlı bir mövzuya, məsələyə toxundunuz. İstərsəmə söhbət siyasətə gedir, bəli. Təsəvvür eləyin ki, 80-ci illərin sonlarında Azərbaycanın başına bu separatizm hadisələri gətiriləndə, sözsüz ki, biz bilirik ki, bu erməninin öz ağlının məhsulu deyildi. Buna havadarları Rusiya tərəfindən, yəni edilən kömək və yaxud da ki, belə de, fitnə fəsadlar vasitəsilə. Yəni, siz təsəvvürün üstündən bu qədər illər keçib, artıq Ukraynada Rusiya özünü bir daha təsdiqlədi. Biz o vaxtı deyəndə ki... Təsdiqləməyə çalışdı. Yox, indi yəni Kırmır zor düzdür. Yəni Ukrayna xalqının iradəsinin qarşısında çıxmayaq. O baxımdan mən deyirəm. İndi biz belə onlar iradə göstərdi. İndi fikir verin. Mən yerli xırdalı tədbirlərdə bunu xüsusi olaraq vurğulayıram və bugün də bunu tam məsuliyyətimdən demək istəyirəm ki, o vaxtı biz müsəlman dövləti olaraq ki, xristiyan dövlətinin Azərbaycana qarşı bir həyata keçirdiyi bir belə deyək də ədalətsiz bir mövqeyin şahidi olduq. Amma İki Slavyan xalqı, belə deyə, qardaş xalqı. Rusiyanın Ukraynaya qarşı xəyanəti artıq bütün dünyaya Rusiyanın iç yüzünü göstərdi. Mən hər Rus dostlarıma da deyirəm və mən bilirsiniz ki, Ukraynada təhsil almış bir şəxs kimi heç vaxt Rus xalqına qarşı olmamışam. Rus siyasətçiləri şavinist siyasət aparan şəxslərə qarşı olmuşam. Xalqı yanlış siyasət aparanlarla səs salmaq lazım deyil. Bugün bunu açıq demək lazımdır. Qardaş Türkiyəyə qarşı Rusiyanın sərgilədiyi ədalətsiz mövqe məni şəxsən çox narahat edir. Rusiyanın Ukraynadan sonra başına gətirilən o iqtisadi sanksiyalar, digər problemlərin fonunda ona birinci qucaq açan Türkiyə oldu. Və noyabrın 24-də Su-24 təyyarəsi vurularkən təsəvvür edin ki, o vaxta qədər Rusiya bir neçə dəfə xəbərdarlıq almışdı. Türkiyə deməli, Rusiyanın Türkiyədəki səfirini dəvət edib, ona narahatçılığını, narazılığını bildirmişdi. Artıq növbəti dəfə, bu belə deyək də, özünə arxayınlıq təkrar olunanda Türkiyə lazım olan addımı atdı və Azərbaycan da mən hesab edirəm ki, düzgün olaraq qardaş Türkiyənin yanında oldu. Baxmayaraq ki, bizim bəzi adını ziyalı qoymuş millət vəkili və yaxud da ki, mətbuat nümayəndələri göyə Türkiyənin Rusiyadan üzr istəməsi məsələsini gündəmə gətirilir. Nədənsə həmin yoldaşları biz indi görmürük. Amma təsəvvür eləyin ki, mən... Amma vaxt onların dedikləri, hətta parlament səviyyəsində, ən azından parlament təmsil edirlər o insanlar. Bunu deməsi rəsmi mövqe kimi ortaya qoyulurdu. Yəni, Azərbaycan parlamentinin nümayəndəsi bu fikirləri səsləndirdi. Yəni, ən azından... Onlara demək olar ki, bu formada danışmayın, siz bizə, yəni zittimizə çıxırsınız. Yəni bizim, belə deyək, dövlətin siyasətinin əksinə çıxırsınız. Bilirsiniz Kəman Bey. Buna qarşı bəyanatlar olmaq. Bir qədər mövzudan yayınacaq, yəni bu məsələ ilə birbaşa bağlıdır. Təsəvvür edin ki, mən hesab edirəm ki, bizim bəzi ziyalıların, bəzi şəxslərin danışmağındansa danışmamağı yaxşıdır. Mən bunu tam səmmi demək istəyirəm, yəni bu yaxınlarda... Azərbaycan nazirlərindən biri yəni çox uğursuz şəkildə yəni bilirsiniz bu sosial şəbəkələrdə mediada da çox müzakirələrə səbəb oldu şəhid məsələsi. Yəni bizim bir sənət adamının yəni şəhidliyi həmin Xocalı faciəsi günü yəni çox uğursuz olaraq bir ifadəsini deməsi və sonra danması artıq ortada video faktlar olduğu halda yəni danması. Yəni mənə şəxsən o qədər də yaxşı bir belə deyək təsir bağışlamadı. Söhbət Mədəniyyət və Turizm Naziri Əlfəz Qarayevin xalq artisti İlhamə Qulyevanın dəfn mərasimində dediyi fikirlərdən gəlir. Bəli, tamamilə haqlısınız. Mən sadəcə olaraq yenə edirəm. Allah rəhmət eləsin. Sənət adamı sənət adamıdır. Amma Xocalıda əliyalın insanlar eyniləşdirmək şəhid həm dində ən müqəddəs zirvə olan, yəni şəhidlik zirvəsi. Ümumiyyətlə, mən hesab edirəm, mən Qarabağ müharibəsinin iştirakçısı olaraq bugün itkin düşmüş və itkin sayılan o qardaşlar ki, hansı ki, hətta onların bəziləri bugünə qədər də şəhidlik adını almayıblar və yaxud da ki, müharibə veteranı adı almayıblar, yalanlarla və digərlərin fonunda. Qayıdıram Rusiya məsələsində, Kamran Bey. Rusiya heç vaxt özünü səmimi aparmayıb. Xüsusən Azərbaycana qarşı, siz yəni bayaqları qeyd elədiniz. Mən Rusiyanı Azərbaycana qarşı, belə deyək də, çox qeyri-səmmi bir münasibət sərgiləyən tərəf kimi qiymətləndirirəm. Və açığın deyim ki, bu ayın sonunda çox böyük bir toplantı gözlənilir. Yəni,
Rusya-Türkiye münasibəti, Müslüman ve Hristiyan dünyası ile bağlı. Ola bilsin o büyük tədbirə bizim Azərbaycandan da yani nümayəndə heyəti qatılsın. Mənlə də yani bu haqda danışıq olub. Yani mən eğer orada imkan olarsa orada Rusya Dövlət Dumasının ve diğerlerinin iştirakıyla olan tədbirdə yani bu fikri səsləndirəcəm ki Azərbaycan her zaman öz şimal qonşusuna belə deyək də səmimi münasibət sərgiləyir. Zaman zaman bu fikirlər səsləndirilib. Mən xatırlatmaq istəyirəm, bir neçə il öncə Avuşda Azərbaycan parlamentinin üzvü Yeni Azərbaycan Partiyasından deputat seçilmiş Səməd Seyidovun fikirlərini biz sendviç kimi bizi sendviç kimi əzirlər. O həmin vaxtlar. Yaxşı xatırladım. Bəli, həmin vaxtlar Rusiyanı və İranı nəzərdə tuturdu. İki tərəfdən Azərbaycanın sıxılmasını nəzərdə tuturdu, amma rəsmi olaraq, yenə deyirəm, rəsmi olaraq biz bunu görmürük. Son olaylardan sonra da görürük ki, Azərbaycan yenə də öz səfini müəyyənləşdirməyib, öz yerini müəyyənləşdirməyib. Bu, Türkiyədə baş verən terror aktından sonra münasibətlər yenə də xeyli gərginləşdi. Rusiya və bundan bir qədər əvvəl də Araz Əzimovun Suriya məsələsinə bağlı, hansı ki Suriya, belə deyək, Suriya hakimiyyətini dəstəkləyən Rusiyanın tərəfini tutması, bir növ ki, Bəşər Əsədi prezident kimi təqdim etməsi, legal prezident kimi təqdim etməsi, bütün bunlar onu deməkdir ki, və son olaylar yenə də Azərbaycanın İran Azərbaycan prezidentinin İran səfəri və orada da səsləndirdiyi fikirlər və bundan sonra da bəzi mediada yayılan fikirlər ki, Azərbaycan, İran, Rusiya birliyi, bəli, alyansı kimi bir şey yaranır. Bütün bunlar onu deməyə əsas verir ki, Azərbaycan yenə də Rusiyanın yanındadır. İndi bilirsiniz, mən bir şey deyim ki, bayağı əvvəldə dediyim o Qarabağla bağlı narahatçılığın memarlarından biri de elə Rusiyanın özüdür. Açığın deyim ki, Rusiya həmin o qeyri-qanun silahlandırma, Ermənistana belə deyə də Sergey Lavrovun Rusiya Xarici İşlər Nazirinin Bakıda bir fikir səsləndirməsi, ondan əvvəl Ermənistana gedib və yaxud da ondan sonra Ermənistana gedib biz sizin yanınızda, biz sizin arxanızdayıq deməsi və davamlı olaraq qanunu və qeyri-qanunu yollarla Ermənistanı silahlandırması onu deməyə əsas verir ki, 2016-cı ilin ikinci yarısında mən Dağlı Qarabağla bağlı məsələnin bir qədər yəni gərginləşməsini proqnozlaşdırır. Mən demirəm, yəni geniş miqyaslı hansısa hərbi əməliyyatlar başlayacaq. Çünki 2016-cı ilin ikinci yarısında Ermənistana daha müasir, daha yeni döyüş təyyarələri və döyüş helikopterləri yəni göndəriləcək artıq Rusiya tərəfindən. Bunlar sizə bir növ, belə deyək də, göz qorxutmaq kimi gəlmirmi? Çünki ermənilər hazırdırmı? Müharibə etməyə, döyüş etməyə hazırdılar mı? Yox, Kamran bəy, mən sizə bir şey deyim ki, o deyir, milçək məsələsidir, ürək bulandırmaq məsələsidir. Əslində qalsa, Ermənistan əhalisinin sayı get-gedə azalır. Bəli. Yəni, özləri də etiraf edirlər ki, artıq zor gücünə Ermənistan əhalisini orada saxlamaq mümkün deyil. Hətta işğal olmuş ərazilərə bir müddət əvvəl aldadılıb gətirilmiş o Suriyalı, Livanlı ermənilər də artıq görürlər ki, yəni, əvvəla onlara verilən vədlər yerinə yetirilmir. İkinci də ki, Ermənistanın öz vəziyyəti çox ağırdır. Digər tərəfdən fikir verin. Bu yaxınlarda beynəlxalq qurumlardan biri ölkələrin silahlı qüvvələrinin reytingini yəni, açıqlamışdı. Həmin reytingdə Azərbaycan 64-cü yerdə, Ermənistan isə 74-cü yerdə qərarlaşmışdı. Fikir verin, iqtisadi vəziyyəti qat-qat Azərbaycandan zəif olan, əhalisinin sayı artmaq əvəzinə azalan, digər göstəriciləri zəif olan bir ölkə 74-cü yerdədir. Hətta onlar bizim qonşu Gürcüstandan da belə deyir, öndə dururdular. Sual olunur, bu nəyin hesabına? Aydın məsələdir ki, Rusiyanın ona belə deyək də, həm öz forpostu kimi verdiyi silah sursatdır. Eyni zamanda da siz bayaqları dediniz, yəni Ermənistan əhalisi döyüşmək istəmir. Mən sizə açıq demək istəyirəm ki, baxın görün son vaxtlar Ermənistanda əskər anaları deməli, Ermənistan prezident administrasiyası o cümlədən Müdafiə Nazirliyi qarşısında hansı belə deyək, aksiyalar keçirilir və hər dəfədə Ser Sarkisyan və Sergey Ahanyanı hansı belə deyək də yaxşı dəqiqələr, dırnaqarası dəqiqələr yaşadırlar. Yəni onlar açıq şəkildə övladlarının mənasız olaraq Dağlı Qarabağ ərazisində belə deyək, həyatlarını itirməsinə qəti etirazlarını bildirir. Açığını deyim ki, 2001-ci ildə, yəni mən Ermənistana səfərim zamanı Azərbaycan jurnalistlərinlə bərabər biz həm işğal olmuş ərazilərdə olduq, həm də İravanda olduq. Orada biz İravan küçələrində erməni vətəndaşlarını kamera qarşısında danışdırarkən, mikrofon qarşısında danışdırarkən
onlar yani lənətləyirdi. Bu 2001-ci ildə. Artıq 15 il keçib, artıq daha aydın şəkildə onlar görürlər ki, Ermənistana da Qarabağ Rusiya vasitəsilə hakimiyyətini saxlamaq üçün Ser Sarkisyan, Ahanyan, digər yanların hakimiyyətdə qalması üçün lazım olan bir vasitədir. Və onlar özləri də gözəl bilirlər ki, Dağlı Qarabağ, belə deyək də, onlara xoşbəxtlikdən çox daha çox baş ağrı gəlir. Yəni. Bunu açıq demək lazım. Necə ki, bugünləri Kırım əhalisi və yaxud ki, digərləri Ukrayna ilə bağlı xiffət çəkirlər və biz geri istəyirik fikirlərini səsləndirirlər. Çünki onlara çox belə böyük pafoslu vədlər verildi. Amma böyük bir dövlətin o belə deyək də qurumları saxlamağı var. Bunun maliyyə məsələləri var, bunun belə deyək digər məsələlər var. Dağlı Qarabağ ilə bağlı. Yəni Ermənistan belə gedişlə bilmirəm, bəlkə də bizimkilər gözləyirlər ki, Ermənistandakı əhali ümumiyyətlə yəni azalsın, sonra bir hurri elib, yəni Dağlı Qarabağı alsın. Bizim Ermənistanın sırf ərazisi ilə bağlı heç bir zaman nə rəsmi şəkildə, nə qeyri-rəsmi şəkildə hansısa bir fikrimiz olmayıb ki, biz ermənilərin beynəlxalq miqyasda tanınan ərazilərinə iddialıyıq. Bizim indiyə qədər apardığımız dava birinci belə deyə, mərhələ üçün işğal altında olan ərazilərimizlə bağlı. Öz torpaqlarımız. Bizim başqa iddiamız yoxdur. Düz indi hətta ən yüksək səviyyədə Zəngəzur, Göyçə məsələsi gündəmə gətirir, amma mən hesab edirəm ki, biz əvvəl, biz belə deyək də, Dağlı Qarabağ və ətraf o 7 rayon məsələsini həll eləməliyik. Ondan sonra o gələcəyin, necə deyirlər, baxılası məsələlərindən biridir. Bir sözlə, bayaqları bir ştrixlə toxundum, bizim telekanallarda hərbi vətənpərvərlik, yəni bu Qarabağla bağlı, ümumiyyətlə Azərbaycan cəmiyyətinin belə deyək də, hazırlanması istiqamətində çox zəif işlər aparılır. Və çox təəssüflər olsun ki, bayaqları siz bu məsələyə toxundunuz, Kəmran Bey, qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Şurası tərəfindən, o cümlədən Kivə Dövlət Dəstəyi Şurası tərəfindən hansısa layihələrə çox böyük pullar ayrılır, hər il. Və bu insanlar, belə deyək, marifləndirmə və digər Qarabağla bağlı, Qarabağ həqiqətləri ilə bağlı gün hansısa layihələr. Amma pul ayırmaqla iş bitmir ki, Zeyir bəy. Mən indi sizə bir misal çəkim, bilmirəm. Görmüsünüz ya görməmsiniz, bugün yayılıb sosial şəbəkələrdə, ən azından mən bugünlərim görmüşəm, Sınıq Körpü sərhəd keçid məntəqəsində, səhv etmirəmsə, Qarabağ əllərini incidirlər və onlar öz aksiyalarını birisi nə formada keçirdirlər? Protez ayaqlarını soyub çıxartmaqla. Bu yaxınlarda Kəmal Bey, yəni bu yenidir. Ən azından onlara münasibətdə, bəli, yenidir. Bugünlərdə yayılıb, mən bugün görmüşəm ən azından və bugün sosial şəbəkələrin müzakirə mövzularından biridir. İki həftə haradasa olar bizim əlillər Gürcüstan ərazisindən Azərbaycana belə deyək də, biraz belə deyək, sitrus meyvələri gətirirdilər. Yəni, orada gömrükdə bir balaca, belə deyək, toqquşma olmuşdur. Gömrükdəki monopoliyaların ləğvindən sonra olan söhbətidir, amma bugün yeni bir video. Əslində qalsa, yəni o da bir narahat verici bir məqam idi ki, sağlamlığını canlı vətən üçün qoyan oğullar bugünləri iş yerləri yetərincə olmadığına görə, yəni onların yaşadıqları ərazilərdə. Əksəriyyətin işləmək qabiliyyəti belə yoxdur. Və dövlətin onlara verdiyi o müavinət də onların, belə deyək də, ən xırda tələbatlarını, ehtiyaclarını ödəmədiyinə görə insanlar müxtəlif yollara yaşamaq uğrunda mübarizə aparırlar. Onları da başa düşmək lazımdır. Və açıqın deyim ki, televiziya məsələsinə toxundum, bizim bəzi harınlanmış məmur və yaxud da ki, məmurlara yaxın olan ətrafların elədiyi hərəkətlər təsəvvür edin ki, bizim gənclərdə nə boydana, belə deyək də, ruh düşkünlüyü yaradır. Və sabah biz Qarabağla bağlı döyüşlər başlayarsa, İndinin özündə biz bəzi idarə və müəssisələrdə, qurumlarda çox əcaib və tərbiyyəsiz bir fikrə rast gəlirik. Ağlım vardı, gedməyidim. Mən səni Qarabağa göndərməmişəm. Yəni, bilirsiniz ki, biz bunu dəfələrlə bu məsələləri müzakirə eləmişik. Qardaş Türkiyədə qazilərə, şəhid ailələrinə ən yüksək səviyyədə hörmət və ehtiram göstərilir. Amma baxın, bu günləri mətbuatda, deməli, oğlunu 98-ci ildə döyüş bölgəsində itirmiş bir ananın Müdafiə Nazirinə müraciətini oxudum. Mən bu məsələlərlə sırf məşğul olan bir insan kimi demək istəyirəm ki, Azərbaycan məhkəmələri də çox ədalətsiz və çox, üzr istəyirəm ifadəmə görə, vicdan və reallıqdan uzaq olan mövqe sərgiləyirlər. Yəni, təsəvvür edin ki, haqqı olan insanlara çox biyana münasibət bəsləyirlər, Kəmran Bey. Ona görə də biz Qarabağ məsələsindən başladıq. Bugünləri bəli, Azərbaycan Silahlı Qüvvələri 94-cü ilin ateşkəs müqaviləsindən bu yana
Çox belə deyək də işlər görülüb. İndi bilirsiniz ki, həftənin birinci günü Türkiyə-Azərbaycan birgə Turaz Şahinləri 2016 təlimləri başlayır. 26-sına qədər, bu ayın 26-sına qədər davam edəcək təlimlər yəni Konya şəhərində başlayır. Onun ikinci mərhələsi, yəni 2016-cı il üçün Azərbaycanda keçiriləcək. Bunun özü də çox yaxşı hallardır. Yəni, amma biz bundan kifayət qədər yararlanmalıyıq. Bilirsiniz, Türkiyə Azərbaycana müstəqilliyimizin ilk illərində kifayət qədər yəni dəstək verib. Mən həm yəni ordu yaranan gündən, yəni bu proseslərin içindəyəm deyə bunların hamısını görmüşəm. Türkiyə zabitləri bu gün də Azərbaycan silahlı qüvvələrinin yanındadır. Bizim Naxçıvandakı Əlahiddə Ümumqoşun ordusunun demək olar ki patronajlığı Türkiyə silahlı qüvvələrinin nümayəndələrinin üzərindədir. Həm də Qars müqaviləsi var. Məşhur Qars müqaviləsi var. Naxçıvanla bağlı, onun təhlükəsizliyi ilə bağlı məsələlərin daha ağır hissəsi Türkiyə üzərinə düşür. Bir sözlə, yəni mən ümumiyyətlə yəni onun tərəfdarıyam ki, Azərbaycan cəmiyyəti bir toparlanmalıdır. Bizim iqtidarlı, müxalifətli bir araya gəlib, umuq küsünü bir kənara qoyub, ümumilli məsələlərdə bir araya gəlməliyik. Çox təəssüflər olsun ki, mən bunu bilmirəm, nə formada bizim siyasilər qəbul edəcək, çox iddialı siyasətçilərimiz var, çox iddialı dövlət məmurlarımız var. Biri digərini qəbul etmir. Amma baxın, görün, mən hesab edirəm ki, ümumilli məsələlərdə biz bir araya gəlməliyik. Baxın, yenə qardaş Türkiyə məsələsini mən ortaya gətirdim. Baxın, görün, hansı debatlar gedir, hansı az qala cinayət məcəlləsinin maddələri ilə yanbayan gedən fikirlər səsləndirir. Amma hansısa bir məsələlərdə iqtidarlı, müxalifətli bir araya gəlirlər, hansı məsələləri müzakirə edirlər. Bir də sizin verdiyiniz bu fürsətdən istifadə edib bir məsələni qeyd eləmək istəyirəm. Çox qısa şəkildə deyəcəm ki, bizi qarşıda çox böyük təhlükələr gözləyir. Yəni, müsəlman dünyasını, türk dünyasını bizi istəməyən qüvvələr bizə qarşı o bayaq dediyimiz çox məkirli planlar hazırlayırlar. Ona görə də, baxın, görün, İslam koalisiyası, yəni Türkiyənin, Pakistanın, Səudi Ərəbistanın və digərlərinin iştirakinin, 37 dövlətin iştirakinin bir koalisiya yaradılır. Azərbaycan da dəvət alıb, təklif olunub Azərbaycana. Biz hələ fikrimizi bildirməmişik, amma mənim şəxsi fikrim ondan ibarət edir. Amma Elmar Ümumətiyarov deyib ki, Azərbaycan İslam koalisiyasına qoşula bilər. Bəli, yəni bilər. Düzdür, biz qoşulmamaq hərəkatının üzvüyük, amma eyni zamanda mən hesab edirəm ki, biz qardaş Türkiyənin, bizə hər zaman dəstək olan Pakistanın və digər müsəlman ölkələrinin yer aldığı koalisiyada özümüzü görməliyik və özümüzə yer tapmalıyıq. Çünki doğrudan da dünyada bu günləri çox dəhşətli proseslər gedir, yəni sürətli proseslər gedir. Və sabah bizi təkləməmək üçün, bizi hansısa bir problemlərlə üz-üzə qoymamaq üçün biz bütün varımızı, gücümüzü sərf eləməliyik ki, Azərbaycan dövləti bundan sonra da 20-ci əsrdə yaşasın və möhkəmlənsin. Təşəkkür edirəm Zeyir bəy. Suallarımıza gəldiyiniz üçün, eyni zamanda suallarımızı cavablandırdığınız üçün qonağımız hərbi məsələlər üzrə ekspert Zeyir Cəfərov idi. Aktual verilişi burada işini yekunlaşdırır. Növbəti görüşlərdə ki, salamat qalın.